Üçüncü nümunəyə baxırıq. Biz o vaxt çatdıq ki, iş bitmişdi. Burada bir məqamı da mən diqqətə çatdırım. Biz adətən belə bir hökm verilir ki, bağlayıcı sözlər sual əvəzlikləridir. Bəli, bağlayıcı sözlər sual əvəzlikləridir, amma yalnız sual əvəzlikləri deyil. Ona görə sual əvəzlikləri ilə ifadə olunan bağlayıcı sözləri tapmaqda çətinlik çəkmirlər şagirdlər, eləcə də müəllimlər özü. Amma bu tip bağlayıcı sözlərdə ilişirlər, çaşqınlıq yaranır. Yəni bilmək lazımdır ki, yalnız sual əvəzlikləri yox, həm də digər əvəzliklər, işarə əvəzlikləri ilə işlənən ədatlar bağlayıcı söz kimi çıxış edə bilir. Və biz bunu istənilən zaman sual əvəzliyi ilə əvəz edə bilərik. Məsələn, o vaxt ki, çatdıq ki, o vaxt əvəzinə də biz, tutaq ki, belə deyərik, nə vaxt ki, çatdıq, artıq nə vaxt deyəndə bu olacaq sual əvəzliyi. Və oraya ki gedirik, orayanın yerinə yazırıq, haraya ki gedirik. Yəni, istənilən zaman biz bunları sual əvəzi ilə əvəz edə bilərik. Bu cümlədə biz o vaxt ki çatdıq, iş bitmişdi. Yenə birinci işimiz. Biz o vaxt çatdıq. Birinci cümlə, iş bitmişdi, ikinci cümlə. İki cümlənin arasındadır və deməli bağlayıcıdır. Bağlayıcıdırsa, onda biz sualın hansı cümlədən çıxmasına diqqətli olmalıyıq. Biz o vaxt çatdıq. Nə vaxt? O vaxt sözünün izaha ehtiyacı var və bunu budaq cümlə izah eləyəcək. İş bitəndə. Yəni, biz bu cümləni sadələşdirsək olacaq. Biz iş bitəndə çatdıq. Və deməli, o vaxt burada artıq bağlayıcı söz deyil. Görürsünüz ki, yanında ki işlənməyib. Cümlənin deməli, əvəzi ilə ifadə olunmuş nə deyək ki, zaman zərfliyidir və budaq cümlə onu izah edir. Beləliklə, burada ikinci cümlə budaq cümlədir və sxema olacaq birinci baş cümlə, ikinci budaq cümlə. Bağlanma vasitəsi oldu bağlayıcı. O vaxt sözün işləndiyi ikinci nümunəyə baxırıq. Dördüncü cümlə. O vaxt ki biz çatdıq, iş bitmişdi. O vaxt ki biz çatdıq, bu birinci cümlə, iş bitmişdi, ikinci cümlə. Arada görürük ki, heç nə yoxdur. Ki, haradadır? O vaxt ki sözünün tərkibində. Deməli, bu ki, bağlayıcı deyil. Bu ki, artıq olacaq, deməli, nə deyək ki, ədat və o vaxt ki sözü ilə birlikdə, o vaxt sözü ilə birlikdə bağlayıcı söz funksiyasını daşıyır. Və budaq cümləni baş cümləyə bağlayır. Yenə də dediyimiz kimi, bağlayıcı sözün işləndiyi cümlə budaq cümlədir. Ona görə birinci cümlə deməli budaqdır, ikinci cümlə baş cümlədir. Bağlanma vasitəsi, bağlayıcı söz. Beşinci nümunəyə baxırıq. O yerə ki getmək lazımdır, gedin. O yerə ki getmək lazımdır, birinci cümlə, gedin. Arada heç nə yoxdur. Deməli, burada ki, bağlayıcı ola bilməz. Ki, o yerə sözü ilə birlikdə, deməli, bağlanma vasitəsi, bağlayıcı söz funksiyasını yerinə yetirir. Və biz bunu yenə də haraya ki, sual əvəzi ilə əvəz edə bilərik, yəni fərq eləmir. Və bu sual ikinci cümlədən çıxacaq. Gedin, haraya? Deyilən yerə, yəni burada getmək lazım olan yerə. Yerə sözün iştirakı ilə sadələşəcək budaq cümlə. Və deməli, burada budaq cümlə birincidir və yenə də birinci budaq cümlədir, ikinci baş cümlədir və budaq cümlə baş cümlədən baş cümləyə bağlayıcı söz vasitəsi ilə bağlanıb. Və burada o vaxt ki, dördüncü nümunədə işlənən də yenə də bağlayıcı sözdür. Beləliklə, bu cümlələrin izahından aydın olur ki, biz cümlədə ki görəndə onun harada işlənməsinə birinci diqqətli olmalıyıq. İki cümlənin arasındadır, yoxsa birinci cümlənin tərkibindədir. İkinci, onda vergülün işlənib işlənməməsinə diqqət yetirməliyik. Vergül yoxdursa kinin yanında, deməli o bağlayıcı ola bilməz, o ədatdır. Və üçüncü, kiyə qədər ki olan deməli hissəni
yoxlamalıyıq. Kiyə qədər ki, olan hissə cümlədirsə və ondan da sonra ikinci cümlə davam eləyirsə, deməli artıq ki, iki cümlənin arasındadır və bağlayıcıdır. Yox, kiyə qədər olan hissə cümlə deyilsə, məsələn, baxaq, o yerə cümlə deyil, o vaxt cümlə deyil, kiyə qədər olan hissə cümlə deyilsə, deməli artıq o bağlayıcı deyil, ədatdır. Yəni, bəzən belə testlər olur ki, bu bağlama vasitələrində ola bilməz bu, amma digər yerlərdə qarşıya çıxır ki, durğu işarəsi buraxılmışdır, göstərişi verilir sualın qarşısında və bu zaman durğu işarəsinə görə müəyyənləşdirmək mümkün olmur deyə siz özünüz müəyyənləşdirməli olursunuz onu. Və bu zaman kiyə qədər ki, olan hissəni yoxlamaqla biz onun ədat yoxsa bağlayıcı olduğunu bilirik. Və beləliklə, deməli, bağlayıcı söz və bağlayıcı. Bunlar fərqli anlayışlardır. Birinci, bunu yadda saxlayırıq. İkinci, ki, həm bağlayıcı ola bilər, həm bağlayıcı sözün tərkibində ədat ola bilər və bununla bağlanma xüsusiyyətinə görə budaq cümlənin yeri fərqlidir. Yəni, ki, bağlayıcıdırsa, o, deməli, əksər hallarda budaq cümlə ikinci olur. Amma ki, bağlayıcı sözün tərkibindədirsə, bu bağlayıcı sözdür və artıq budaq cümlə həmişə birinci olacaq. Və bu məqamları diqqət mərkəzində saxlamaqla, deməli, budaq cümlənin yerini düzgün müəyyənləşdirmək olar. Budaq cümlənin yeri nəyə görə lazımdır? İndiki tabeli mürəkkəb cümlə testlərində, yəni budaq cümlənin növü, başqa məsələlər soruşulmur. Burada adətən budaq cümlənin yeri və yaxud yeri olmasa da budaq cümlə və baş cümlə haqqında hökmlər verilir. Məsələn, deyir ki, budaq cümlə fe'li xəbərlidir və yaxud deyir ki, baş cümlə şəxsi cümlədir. Burada birinci iş nədir? Birinci addım odur ki, biz budaq cümlənin yerini tapaq. Budaq cümlənin yerini bilək ki, görək hansı cümləyə baxmalıyıq, birinciyə yoxsa ikinciyə. Yəni, budaq cümlə fe'li xəbərlidir deyəndə biz birinci onun bağlanma vasitəsinə baxırıq və əgər bağlanma vasitəsində ki, vergülsüz və cümlənin arasında yox, birinci cümlənin tərkibində işlənibsə, deməli artıq bu bağlayıcı sözdür və artıq əminliklə bilirik ki, birinci cümlə budaq cümlədir. Və birinci cümlə budaq cümlədirsə, deməli biz onun xəbərinə baxacağıq da, ikinci cümlənin xəbərinə yox. Yox, ki, əgər görəcəyik ortadadır və vergüllə işlənib, bilirik ki, bu bağlayıcıdır və burada adətən çox vaxt, əksər hallarda ikinci cümlə budaq cümlə olur, birinci baş cümlə olur. Və onda biz artıq ikinci cümləyə baxmalıyıq və ikinci cümlənin xəbəri ilə işləməliyik. Buna görə budaq cümlənin yerini bilmək əsas şərtdir. Budaq cümlənin yerini bilmək üçün də budaq cümlənin bağlanma vasitəsini bilmək mütləq vacibdir. Çünki bağlanma vasitəsini bilmədən budaq cümlənin yerini tapmaq olmaz. Budaq cümlənin yerini tapmadan verilən suala düzgün cavab vermək olmaz. Ona görə bu məqamlara diqqətli olmaqla mən əminəm ki, testləri çox rahatlıqla və düzgün cavabla işləyə biləcəksiniz.